İnsanlık tarixi əsrlər boyu bir çox viruslarla qarşılaşmışdır. Elə bizim hazırda yaşadığımız 21-ci əsrdə də viruslar yayılmaqdadır. Bu videoda 21-ci əsrin pandemiyaları ilə tanış olacaqsınız. AH5N1 quş qripi A viruslarının fərqli növ xüsusiyyətlərinə malikdir. Ev quşları və vəhşi quşlardan keçən yüksək patogenli quş qripi AH5N1 virusu insanlara da ötürülə bilər. Nadir hallarda infeksiyanın insandan insana ötürülməsi mümkündür. Xəstəlik olan insanların immuniteti inkişaf edir, ancaq orta hesabla virusa yoluxmuş insanların təxminən 60% ölür. Bu virus isə 2005-ci ildə ortaya çıxdı və köçəri quşlar vasitəsilə 61 ölkəyə yayıldı və 5000 insan xəstəliyə yoluxdu. Onlardan 245-i həyatını itirdi. Donuz qripi. Ümumdünya Səhiyyə Təşkilatının yaydığı məlumata görə virus donuz qripi adlansa da əslində müxtəlif H1N1 viruslarının qarşılığında yaranır. O adı öskürək və asqırıqla ətrafa yayılan damcılar və xəstə insanla yaxın kontaktla xəstəlik asanlıqla yayıla bilir. Qripə ilk dəfə 2008-ci ilin aprelində Meksikan La Gloria kəndində yaşayan 5 yaşlı Edgar Hernandez donuz ferması yaxınlığında yoluxub. Həmin vaxtdan dünyanın 135 ölkəsində 134 mindən çox adam bu virusu tutub. Onların 700-ü dünyasını dəyişib. Xəstələrin sayı ABŞ, Meksika, Kanada, Böyük Britaniya, Çili və Avstriyada daha çoxdur. Ebola virusu. Bu virusa ilk yoluxma faktı 1976-cı ildə qeydə alınıb. Epidemiya əsasən Mərkəzi və Qərbi Afrikanın tropik meşələrə yaxın kənd ərazilərində yayılmağa başlayıb. Ebola virusu Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən bəşər tarixinin ən qəddar virus xəstəliyi adlandırılıb. Bu virusun 5 müxtəlif tipi var və ona yoluxanların həyatda qalma şansı 25%-dən 90%-dək dəyişir. Ebola virusuna qarşı hələlik təsdiq edilmiş peyvənd növü mövcud deyil və bu virus 2009-cu ildə Meksikadan bütün dünyaya yayıldı və 18.500 nəfər bu virusa görə dünyasını dəyişdi. Yeni növ koronavirus. Sətəlcəmin yeni növü olan virusa ilk dəfə 2019-cu ilin dekabr ayında Çinin Hubei əyalətinin Wuhan şəhərində rast gəlinib. Bugünə qədər koronavirusa yoluxanların sayı 1.853.393 nəfərə çatıb. 114.253 nəfər isə epidemiya nəticəsində ölüb. Və qeyd edək ki, bu məlumat aprelin 14-dünü olan məlumatdır və bu sayı hər gün artmaqdadır. Koronavirus Çində yaransa da sonralar İran, İtaliya, İspaniya, Almanya və Amerika Birləşmiş Ştatları kimi ölkələrdə daha böyük sürətlə yayıldı. Amin Mamedov, 2 Sahil TV.